Ölkənin hər yerində yağan qar, Kürdəmirdə qar üzünə həsrət qalan uşaqların sevincinə səbəb olub. Hazırda onlar parkda, xiyabanda bir araya gələrək qar topu oynayıb və bu mənzərədən həz almağa çalışıblar. Bunu körpə fidanların üzündəki sevincdən də görmək mümkün idi. Qar yağmağı çox sevirəm. Heç vaxt bu qədər qar yağmağı görməmişdim. Bəli. Necə deyil, bu necə qar topu oynayırsan mı? Bəli, dostlarla çox yaxşı oynayırıq. Mən heç vaxt belə bir qar görməmişdim. Biz həmişə boş vaxtlarımıza gəlib qar topu oynayırıq burada. Qeyd edək ki, hazırda rayon ərazisində qar yağmaqda davam edir. Aqil Əsədov, Evgiz Abdurrahmanov, Dünya TV.